burada qarşılaşma startdır. Hər iki komandaya qərb derbisində uğurlar arzulayırıq. Maraqlı qarşılaşma izləyəcəyimizə inanırıq. Görüşünüz üçün Mustafa Kemal şərh edəcək. Hurtado Hakman və rahat şəkildə hücuma çıxmağı bacardı Turan futbolçuları. Jo Batistanın zərbəsi top qapıdan aralı keçir. Gəldi, baxırıq Jo Batistaya. Ozoviçin ötürməsi qapı önünə. Başda zərbə alınmadı, ikinci zərbə. Gol! Top qapıdan keçir. Alejandro Serrano. Oyunun 7-ci dəqiqəsi. 6 dəqiqənin tamamında Serrano. Baxırıq. Başda zərbə alınmamış Hakmanda orada Serrano rahat şəkildə hətta ayaq üstədə qala bilmədi. Amma lakin buna baxmayaraq kəpəz müdafiəçiləri topu Serrano'nun önündən ata bilmədilər. Fikir verin. Burada Fərdə çatdırmaq mümkün olmadı. İndi Turanın təhlükəli hücumu Yusuf İmanov. Baxırıq. Ayxan Hüseynov gözləri sanki komanda yoldaşlarının gəlişini. Ozoviç ötürmə qapı önünə və top Yusuf İmanovda qalır. Ötürmə Olabe'ye, Robert Olabe, yerli ötürmə, Jo Batista. Batista rəqibin cərmə meydanında. Jo Batista 2-0. 47-ci dəqiqədə Turan Tovuz üstünlüyünü bir qədər də artırır bu görüşdə. Jo Batista'nın qolu ilə. Burada Ayxan topu daşıyırdı, fikir verin. Batista etiraz eləyir Ayxana, bildirir topu mənə ötür, amma sonradan görürük ki, hər şey doğru icra olunub. Ayxan daha yaxşı vəziyyətdə olan Olabe'ni gördü. Olabe'nin bir topunuşda ötürməsi. Burada Jon'un da üstünlüklərini qeyd etməliyik. 3 kəpəz futbolçusu ona qarşı mübarizə apardı. Bu mübarizədən Batista qopmadı. Verdaşkanı yerdə qoydu. Rauf topu ondan. Olabe, Ozoviç topu yenidən Olabe'yə qaytardı. Yaxşı ötürmələr. Başla zərbə. Qeyri dəqiq Alex Souza. Hədəf ki verin burada Olabe'nin ötürməsi qeyd olunmalıdır. İkinci yarıda Olabe daha. Ozoviç soluna çəkdi. Olabe yenidən Filip Ozoviç. Dəqiq ötürmələr Turanda. Bax indi zərbə də gəlir amma son anda heç kim topa toxuna bilmədi. Nə Jorge Silva, nə Jo Batista. Sağda Xəyal var, Rəhimdən ötürmə, Xəyal Nəcəfova. Xəyal, Rəhim Sadıqovla oynayır, Rəhim pauza verdi. Rəhim zərbə top. Qapıdan yan keçir. Paço. Sağ cinahlı irəliləyir Luis Paço. Önünü kəsdilər. Fərdi Yusuf yaxşı oynayır. Maraqlı hərəkət Faiq Hacıyevdən və bu da Qərb derbisinin sonu. Kamal Umudunun final fiti səslənir. Qərb derbisində Alejandro Serrano, Jo Batista'nın qolları ilə qələbəyə sevilən tərəf Turan Tovuz olur. Onlar Yevlax şəhər stadionunda Kəpəzi məğlub edərək xallarının sayını